Daxili İşlər orqanlarında yeni kadr təyinatı olub. Qazetas xəbər verir ki, bununla bağlı Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov müvafiq əmr imzalayıb. Əmrə əsasən polis mayoru İftixar Səfərov Bərdə rayon polis şöbəsinin təhqiqat bölməsinin rəisi təyin edilib. Qeyd edək ki, Səfərov bu təyinata qədər həmin şöbədə müxtəlif vəzifələrdə çalışıb.